Bizim efirimizə gələn adam olanda kənara çəkilirik ki, onlar görünsünlər, öndə olsunlar. Bu sözləri Zaurla Günaydın verilişində aparıcı Zaur Baxşəliyev söyləyib. O, bəzi həmkarlarının efirinə dəvət etdiyi qonaqdan çox danışmasına münasibət bildirib. Mən insanlara o şansı yaradıram ki, özlərini göstərsinlər. Heç vaxt olmayıb ki, özümü qabağa verəm. Mənə önəmli olan qonaqların görünməyidir. 22 ildir artıq efirdəyəm. Bəzən insanlar özlərinə arxayın olmurlar. Kölgədə qalmaqdan qorxurlar. Həm də düşünürlər ki, qonaq şəxsi məsələlərdən danışmasa, kimisə qıcıqlandırmasa, söz atmasa, dava etməsə maraqlı olmayacaq. Məncə, hər şey o deyil. Artıq o deyil. Bəzən Oktay Rəcəbova çox ehtiyacım olur. Problemim, çətinliyim olanda onun məsləhətinə ehtiyacım olurdu. Bu sözləri aparıcı Xoşqədəm Hidayət qızı Günaydın Azərbaycan verilişində deyib. Əməkdar incəsənət xadimi Oktay Rəcəbovdan danışan aparıcı onun son istəyini yerinə yetirmədiyini deyib. Ən son məni bağına çağırmışdı. Dedi ki, gəl xanımla birlikdə oturaq, vaxtım olmadı getməyə. Ondan bir neçə gün sonra vəfat etdi. İnsanların son çağırışlarına getməmişəm. Bu da Allahın mənə verdiyi cəza olub. Qardaşımın, Oktay Rəcəbovun, sevdiklərimin son çağırışında getmədim.